İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə Azərbaycan məhsulları Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində Gulf Food 2021 beynəlxalq ərzaq sərgisində nümayiş olunur. Dubai'nin Beynəlxalq Ticaret Mərkəzində təşkil olunan sərgidə 85 ölkədən olan şirkətlər öz məhsullarını təqdim edir. Azərbaycanın 15 şirkətin istehsal etdiyi pomidor, fındıq, balıq kürüsü, mineral sular, meyvə şirələri, limonad, qənadı məmulatları, un məmulatları, çay, mürəbbə və digər məhsullar sərgiyə gələnlər tərəfindən böyük maraqla qarşılanır. Azərbaycan şirkətləri yağ, çay, mineral sular və s. məhsulların Qırğızıstan, Özbəkistan, İraq, Yəmən, Liviya, Birləşmiş Ərəb Əmirliyi və digər ölkələrə ixracına dair danışıqlar aparır. Artıq Azərbaycan Fish Farm, Şirin, Ləzzət Biskvit Fabriki, Ulduz Şokolad Fabriki şirkətləri ilə Birləşmiş Ərəb Əmirliyi şirkətləri arasında məhsul ixracına dair ilkin razılıq əldə olunub.